Deyir məndən üzr istəyir. Sən nəyə bax söyləmişəm ki, səndən üzr istəyər. Sən kimsən ki, səndən üzr istəyir? Axşamın sevbacı. Bəyəkçi xanıma qoşulmuşdum, Füzuli qardaşım. Mən tanıdım işinə qoşdum, bəli. Hə, gözəl. Yəni ki, özün də bildin də, şahid oldun. İnanırsınız o... Mənə videoları atmışdılar, bacı. Mənə videoları atmışlar ATV iştirakçılarımız. Mənə videoları attılar. Gene inanmadım. İş yerindeydi bir günlerim. İş yerinde yediğimiz kafede, restoranda orada müdürümüz bize aynen almıştı. Orada bir de çörek yedik. Eve gelmemişim. İnanmadım, gözüme inanmadım. Dediler ki Türk var. Ay Türk milleti. Senin de evde anan, bacın, kardeşin, qohumun, var. Hamının anası, bacısı var. Ben burada çarşaflara söylemişim. Deyil çarşafa söylemişim. Senin de nasıldır? Ay gözəl. Onu kimsə öyrədib bacı. O qurma bir şey idi. Orada da Sevdanı aldı bir dənə Zaurun verilişində ha. Adı yadımdan çıxıbdı. Vüqardı, İlqardı bilmirəm. Sevda. Sevdanı alan kişi var ha, bəy var ha. Bax həmən o da o canlıya qoşuldu. Onunla danışdı, dedi səninlə WhatsAppda yazışacağam. Amma o bir kəlmə demədi ki, o şəkili oradan götür günə. Mən aşağıda nə qədər yazdım, xahiş elədim, dedim sənə ant verirəm bu ayın xatirinə. Orada yazılarım da var, profilimi dəyişmişəm, skrin eləmişəm, götürmüşəm. Sonra dedi ki, yaxşı bacım, götürdüm Melisa xanım, götürdüm. Bədət işlədirdi. Hə. Ay gözəl, burada deyiləsi sözlər deyil, elə bir bədəb sözlər istifadə edirdi. Yəni mən səni tanımıram bacı, sən məni tanımırsan. Nə olar ki, biz bir millətik də, hamımız Azərbaycanlıyıq, olmaz axı. Ayıbdır. Niyə paylaşsın ki? Mən kiminsə, mən əlimdə süpürkə işləyirəm, yolları süpürürəm. Mən, anam, bacım, Şamım, mən başı bağlara deməmişəm ki. Başı çarşaflara deməmişəm ki. Ben yani bağlayacağım. Akşam açarım inşallah. Sağ olun. Bağladı. Qorxdu. Nə yazırdı? Mən gedirəm onda deyil, sağ ol. Elə bağladı. Dayı açma ha bu səhifəni. Bax, anam bacı, bu söyüşü saxla, aşkım. Bu söyüşü mən polis çağırırsan. WhatsApp-dan at mənə, o söyüşləri var, polis çağıranda mən söyüşləri tapmadana qoyum. Sən də saxlayacağım söyüşləri. Türkiye, gedin Türkiye çatdırın. Türkün söyüşləri mənim əlimdədir. De geçsindir. Mənim şəkillərimdə qanun qarşısında cinayət daşırılır. İstir nalarını qayırsın. Sən deyirəmsə, bax xanım da bilir. Qanundan qarşısında cinayət daşırılır. Səhv edir. Şəkli paylaşmaq olmaz. Qanun pozuntusudur. Əlbəttə ki, olmaz. Bəli, sonra da qayıtdı, dedi ki, mən bura vətəndaşı deyirəm ki, mən Türkəm dedim. Mənə kim nə eləyəcək? Ay ama, ne olsun Türk'te bir millet iki devleti. Azerbaycan'ın var ha. Sayfasını da götürdüm. Polis onun sayfasını kompütera vuran, düzülü Türk'ün polisine zek vurar. Kanuna Türk'ün polisleri ay aman. Burada, ay kardeşim, ay bacılarım, burada bir tane Türk milleti var idi. Akmak hareketler eləyirdi. Bak, burada yediğim bereket hakkı, iki balamın canı hakkı. Dedi ki, mən bura vətəndaşı deyiləm deyir. Deyəndə, düz Türk'ün polisinə zəng vurdular. Qəbələ rayonunun polisləri Türk'ün polisinə zəng vurdular. Avtomatik həmən gedə yoxdur burada. Yoxdur, işləmir. Avtomatik qoxu yemişdi, çıxdı. Hə, sonra orada yazdı, bizimkilərdən bir neçə nəfər yazdı ki, yəni Qanun qayda ilə qanunsuz qırağa çıxmaq olmaz. Hə, güya söymüsən, təhqir eləmişsən onu, nə bilim, nə eləmişsən, nə bilim, hicablılara söymüsən. Ay bacım, ay ana, ailəm də yansan, yo, ailəm də tanışadıdır, balalarım da tanışadıdır, kayıtlarım da çıxıbdır YouTube'da kayıtlarıma da baxsınlar. Harada söyləmişəm, yalandan deyirlər ki, anlaya söyləmişsən, anlaya beləmişsən, anlaya. Burada mən söyləmişəmsə, kayıtları çıxsın. Mən çarşafları təriflədirəm. Çarşafları. Yalan demeyeceğim ki. Ben Allah var başımın üstünde öz orucumla diye açılan vaxtıdır. Allah'la danışam. Çarşafları təriflədirlər. Dedim ki, baxır çarşafa. Sərt deyirəmsə desin ki, xanım sərt deyirsən. Baxır çarşafa. Mənim bina qonşum var. Özüm binada qalam.
Bina qonşum var. Özü qapını ört damla tez. Bina qonşum var. Bax, dədəmin Gözəl bir dedi oğlunun ki, canı. gözəl belə işlətdi. Dedi, mən qonşumda var, onda görmüşəm. Çarşabın altında nə qələtlər eləyir. Dedi, eləncəsinə çarşab taxanlar belə olsun. Da, o cür hərəkət eləyənlər. Bəs elə demişəm da kaydlarımda öz kaydıma baxmışam. Bəs elə mən demişəm ki, mənim bir binada qaldığım qonşum var. Həmən qonşu bu insan bir dəfə ailəli olub ayrılıbdır. İkinci dəfə mən kimi evlənibdir. Həmən bax bu xanım da Elma bura gəl tez. Bu xanım da o xanım gedən verişindeydi mi? Rufa. Ha. Dersin ha. Mən çarşabın hamısına söyləməmişəm ki, hamımızın anası var, bacımız var, mənim də anam var, mənim də bacım var, mənim də qohumum var, mənim də qardaşım, evimdə qızım var. Çarşabları hamısını təriflədilər, dedim bəzilərinin çıxmaq şərti ilə. Mənim qonşumda çarşablı var idi, Allahla danışaq. Başımın üstündə Allah var, özü əziz gündür, oruçluq gündür. Bu insan bir dəfə, bu mənim kim oldu? Boşandı, ikinci dəfə ailə qurdu. Ailə qurandan sonra özə ki, kimlə ailə qurdu? Azərbaycan millətinə ailə qurmayıb ha. Vahibidir. Saqqalda burada. Mən dediyimə də bəlkə aşağıdakı bəy başa düşər də vahibi nə deməkdirsə. Səhv deyirəmsə desinlər ki, səhvdir. Saqqal. O söhbətdə mən burada var idim. Sən o kişi danışmadın. Sən dedin ki, o çarşabı geyinib altında başqa hərəkət eləyənləri də görmüşəm. Da faktı belə olur. Bu qurma bir söhbətdir. Bunu öyrədiblər. Bu türkü öyrədiblər. Qurma bir söhbətdir. Deyil, istədiyini orada gözəlin haqqında burada bizimkilər deyə bilmədiyini türkün əlinlə dedirdirlər. Bilmirəm. Bax, vahibi oğlan da belə saqqalı qız da ikinci dəfə ailə qurubdu. Gədə dedi ki, mən molla qız alacam. Bax, bina qonşum da o tərəfdə blokda qalır. Bu qız mollaya girdi, gədə bu yazı Allahla danışaq. Gədə bunu getdi, fəhlənlə işlədi, əqqab sata-sata, torpaq aldı, evində tikdi. Ondan sonra 3 mərtəbəli ev tikdi, bax belə nə gözəllikdə. Bir dəqiqə gözəl qurban olun. Burada bir dənə damla səhifəsi yazıbdır ki, niyə ölmürsüz ay səviyyəsizlər? Niyə ölsün ki ay bacı? Qanuni ailə qurubda, niyə qınıyırsınız? Hə? Əri o ailəsindən niyə qınıyırsınız? Xanım ikinci dəfə ailə quranda bəyəm günahdır mı? Hə? Bəylər 5 dəfə ailə qurur, ailəsi ola gedir, ailəsinə xəyanət edir. Bunlar qınanılmır. Xanım ikinci dəfə ailə quranda qınanılır. Nəyə görə? Səbəb nədir? Biz iş mi görüb gözəl? Ailə qurub da. Onun gedəcək, bacı. Üzr istəyirəm, xanımı kimi. Əri ola. Əri komandirovkada ola. Gedib otellərdə gəzməyibdi ki. Nə verib ala bilmirsiniz bu zavallı qadından? Hə? Öyle bir yere girmir de o özüne hürmet eləməyənlər ki var ha. Öyle yerə girin. Siz de kadınsınız. Bu da kadındır. Sizin hem cins mühendisiniz. Niye böyle söylüyorsunuz? Bacı. Bu gədə bunu boşadı. Dedi ki, başını bağla. Başını bağladı, elədi. Gədə gəldi ki, vahibiddə saqqalda burada. Gədə gəldi dedi ki, bir dənə oğlan var. Qırğın da bizim evə gəlir, qonşudur. Ay Allah, bir dəfə dedim ki, ay qardaş, mən sübükə süpürürəm, mən yollardayam, maşın doldusular beynimə düşür, nə olub sizə ərarvat dolanmısınız? Bax, bu bar var ha, bu bar güp bizim evin içinə girir, təpiklə, qızı döyür ki, mən evdən çıxdım mı, başa çıx, çölə çıxma. Evin içində mənim yanımda başa çıxdan zərər yoxdur, çölə çıxdım. Bir günlərmiydi, hamı göz qabağında bina evidi, düşür məhəlliyə. Bir günlərmiydi, qızı xarici maşın gəldi, aldı apardı. Qız maşına mindi, yaylığını çıxartdı, qoydu maşının içinə, getdi. Amma hamı da şəklini çəkdi ha, yoldaşına göstərmə. Yoldaşlar dillərdə yoldaşı inanmırdı. Şəklini çəkib WhatsApp-dan, gədə gəldi, 2 dənə uşaq bə acından ağlayır, qız yoxdur. Gədə bunu qoydu, zaqsız kəsilib, zaqsı da var, nikahı da var. Qoydu, çıxdı getdi, verdi məhkəməyə boşandı. Qız indi nə qayırıb, başını çarşabını açıbdı,
Bak əgin üstünde bir lotu burada, bir lotu burada. Başı çarşaflı, altında da xarcı maşın, evde eşikte. Bak böyle sigaret damağında, içki de yanında. Mən onları demişəm da, çarşafı atıb bəziləri yüzün huqqaldın, gözümün qabağında gözlərim görübdür. Hamı bilir. Gözəl deməklə, heç nə deməklə. Görürsən bacı bax, sənin nə bilim sözün ağırdı, daşın ağırdı, deməklə yozurlar, söhbəti Çarşaflara. Mənim də nəslimdə var. Mənim də böyüdürlər. Bacı lazım deyil, sənə problem lazımdır. Bilirsən, hamı bilir kim nədir. Başa düşürsən bacı. Sadəcə olaraq çox bilmişliklərindən susurlar. Yoyunun sözlərini saxladım. Profilini də saxladım. 100 lira profil olsun. Milyon dolar profil olsun. Polis oranın Türk'ün vətəndaşlarına zəng gələcək ki, bu insan, bu insan. Tabii sən kimsən ki, mən kiməsə nəsə deyirəm, kiməsə mən nə edirəm, canımı açıram. Mən bilirəm, Esmira kimsələr eləyib. Esmira. Mən amma Esmira kimsələr belə əqqamı götürüb bıyıldatmıram o adamlar kimi. Çünki belə xamır yoğururdum. Bax, bu qardaşım da buradaydı. Yalancın tanrıçadı deyib burada. Burada xamır yoğururdum. Özü əlimlə yoğururdum ha. Heç nə deyil, gözəl. Gelip o adamın cansında deyir ki, ayağı ilə xamır yoğurur. Mən elə hərəkət eləmişəm. Günah deyil, erməliyəm mən. Heç onu hansı başı yox xəmirə ayaqla eləyər. Onun başa belə inanan da başı yoxdur axı. Xəmirə ayaqla yoğurarlar. Allah adamın gözünü çatmaz. Mən nəyəm mən? Müsəlmanıq, biz Azərbaycan milləti. İndi birinci mənə çağıracaqlar. 2-3 gündən sonra şöbəyə. Düz gedəcəm, ərzəmi yazıb çıxıb gələcəm bəri. Hoş geldiniz. Selam Keşan xanım. Salam anam, salam. Necəsiz? Sağ olun, sən sonra niyə elə çıxardırsan? Ay xanım, bu res boğazım ağrır, bağışda narahatçılığım var. Ya boğazıma mənim oğlumun falan şeyi. Ya burnumu tutup neyle danışırsan ki? Merhaba. Camat çöreğe kulağına yer yoksa suyu burnundan içir. Baş kara değil bu millet. İnsan Deli. Baba. Sənin boğazıma da. millet daha bu. Boğazıma da. Mənim oğlumun, bax bu oğlumun aşağıdaki. Baba beni danışım. Sana ayakkabı lecek. Ele danışım. Çok. Ele Ne ölümler doldu ha. Burada yazıblar ki, ərin hanı? Əri ay bacı, bax sən bunun ərini neyniyəcəksən? Sənin yanında, mənim ərim sənin yanında. Yox, bunun bəs sənin ərin hanı gəlmisən gözəlin canlısına? Əri yeri, hoş geldin. Salam salam, axşamınız xeyir olsun. Nə tərsiz? Axşam yeri, dəmla düz tuzu gətirirəm. Buradakı xanımlara da salamlayıram. Necəsiz? Sağ olun, hoş gəldin. Nə varsan ay gözəl, neyniysən? Nə olub? Niyə əsəbləşirsən? Yenə kim dənə əsəbləşdirib? Vereceğim. Ay yeri. Bakın, rengi de ben çok katmışım. Füzuli haralardadır, görünmür. Füzuli senin yanında. Ben yanında değil. Ondu nə ay gözəl. Senin yanında. Ne bileyim ben, senin yanında olacak da ben yanında değil. Niye girmiyor ki? Sovet işleri diye gelebilmeyeyim. İnşallah gelende gelecek. Niye Nə girmiyor? oldu ay gözəl? Aslında kim olan buradaydı. Benden sağ olun, Sabit buradaydı. Dedi ki ben yerdeyim, güzel. İştədir də mən bilirəm. İştəydi. Mən canım. Burada yazıbdılar ki, bu dəlinin Gözəl, mən yanında. səsim gəlir ora. Başa düşmədim. Gözəl dəli olub sizə neyniyib ki? Ben onun kaplarını kırmışam, ay bacı. Sizin cümləridir də, gəlir dəli eləyir də cəmaata. Bir də atınız qanatıb gedirsiniz. Bax sizə neyniyib? Dəli. Boynaça boyunub orada.
Dəli onu bunların evini dağıtmışam da, kişisini əlindən almışam. Ayıb deyə olmaz Öz millətimiz özümüzə düşmür Ay gözəl, səsim gəlir. Donmuram ki. Gəlir də səndəki. Eləmi? Ona kömək elə bunlara falan. Ha, dolma pişirirsən deyəsən. Büküb də koymuşam da qaynasın. Hoş olsun, hoş olsun. Ruhan salam deyir, ay gözəl. Ruhan da buradadır. Aleyküm əssalam. Mən də kətçimə salam. Aleyküm əssalam. Ruhan sənə də salam deyir.